Mövzumuzun adı funksiya. Uşaqlar, biz funksiya bölməsini öyrənmək üçün əvvəlcə belə bir düzbucaqlı çəkək. Düzbucaqlının sahəsi S bərabərdir 48 kvadrat santimetr olsun. Düzbucaqlının uzunluğunu x, eni isə y ilə işarə edək. Sualımız belə olacaq ki, y-ki x ilə necə ifadə etmək olar? Biz bilirik ki, düzbucaqlının sahəsi S bərabərdir, x vurulsun y. Bizim isə S-imiz 48-ə bərabərdir. Buradan biz y-ki tapsaq, y bərabərdir, 48 bölünsün x olacaq. Deməli, biz y-ki x-dən asılı olaraq ifadə elədik. Tutaq ki, burada biz x-a qiymətlər verə bilərik. X-a uyğun olaraq biz qiymətləri sərbəst olaraq 1 verək. X-in 1 qiymətində gətirib yerinə yazsaq, belə bir modelləşmə aparsaq, y-ki 48-i 1-ə bölüb 48 yaza bilərik. Deməli, x-in 1 qiymətinə uyğun olaraq y 48 aldı. İndi isə biz x-a 2 qiyməti verək. Y bərabər olacaq 48-i böləcəyi 2-yə. 48-i 2-yə böləndə aydındır ki, 24 eləyəcək. Sonra x-in qiymətini sərbəst olduğuna görə hansı qiyməti istəsək verə bilərik. Çünki burada bizim x dəyişənimiz sərbəst dəyişən adlanır. X-a 6 qiymət versək, biz 48-i 6-ya bölməklə 8 tapa bilərik. Əgər x-a biz 10 versək, onda bizim y-imizin qiyməti 4.8 olacaq. Göründüyü kimi, biz x-a sərbəst olaraq qiymətlər verdik və y-in qiymətləri x-dan asılı olaraq aldım. X ilə y arasında belə asıllığa funksional asıllıq və yaxud funksiya deyəcəyik və onun tərifini isə belə verəcəyik. X kəmiyyətinin mümkün qiymətlərinə y-in yeganə qiyməti uyğun olarsa, x ilə y arasında olan belə asıllığa funksional asıllıq və yaxud funksiya deyilir. Funksiya sözü latınca function sözündən götürülmüş, icra etmək, yerinə yetirmək deməkdir. İndi isə bir dənə üçbucaq çəkək. Üçbucağın perimetri 26 cm olsun. Üçbucağın tərəflərini A, 5 və B ilə işarə edək. Yəni, bir tərəfinin uzunluğu 5 cm olsun. Bildiyimiz kimi, üçbucağın perimetri onun tərəflərinin cəminə bərabərdir. Sualımız belə olacaq ki, üçbucağın bir tərəfini, yəni hər hansı bir tərəfini digər ilə necə ifadə etmək olar? Perimetr tərəflərin uzunluqları cəmi olduğundan biz bunu bu şəkildə yaza bilərik. Bu isə bərabərdir 26-ya. Buradan biz A-nı tapsaq, A bərabərdir olacaq. 26 çıxılsın 5, yəni 21 çıxılsın B. Deməli, biz A-nı B ilə ifadə etdik. Burada B sərbəst dəyişəndir. A isə asılı dəyişəndir. B-yə biz həm də arqument deyəcəyik. B-nin qiyməti bundan sonra arqumentdə adlanacaq. A isə funksiya adlanacaq. Ancaq biz bu ifadədə B-ni A ilə ifadə etmiş olsaydıq, B bərabərdir, 21 çıxılsın, A yazardıq. Burada isə bizim sərbəst dəyişənimiz A, yəni arqumentimiz A, funksiyamız isə B olacaqdır. Gündəlik həyatımızda qarşılaşdığımız bir çox hadisələrin aralarında əlaqələndirmə olan iki çoxluğun birinin elementlərinin digərinin elementlərindən necə asılı olaraq dəyişdiyinin şahidi oluruq. Məsələn, temperaturun hündürlükdən asıllığı, avtomobilin getdiyi yolun zamandan asıllığı, fabrikdə istehsal olunan məhsulun, işçilərin sayından asıllığı və s. bunları biz görürük. Misallardan göründüyü kimi bu proseslərdə kəmiyyətlərdən biri digərindən asılı olaraq dəyişir və ən azı iki kəmiyyət iştirak edir. İndi isə biz belə bir nümunəyə baxaq. Tutaq ki, avtomobil V kilometr saat sürətlə T saat hərəkət edir və avtomobil S bərabərdir 120 kilometr məsafə qət edir. Biz V-nin T-dən asıllığını necə düsturla ifadə edə bilərik? Bildiyimiz kimi gedilən yol S bərabərdir
V vurulsun T. O da bərabərdi 120-yə. Buradan biz V-ni T ilə ifadə eləsək, 120 bölünsün T alarıq. İndi isə biz sizinlə dərslikdə olan bəzi çalışmalara baxaq. Dərslikdə səhifə 124-də belə bir məsələ ilə tanış olaq. Deməli, bizə deyilir ki, Y bərabərdir. 2X çıxılsın 1 funksiyası verilmişdir. X bərabərdir mənfi 2, 0 və 13 olarsa Y-i tapın. Siz bunun üçün cədvəl də qura bilərsiniz. Cədvəldə birinci qrafada X, ikincidə isə Y-i qeyd edək. Uyğun olaraq mənfi 2, 0, 13-ü bu damalarda yerləşdirək. X-in qiymətini gətirək yerinə yazaq. Y bərabər 2 vurulsun mənfi 2, çıxılsın 1. Yəni, ifadəmiz eləcək mənfi 5. Burada biz yazacaq mənfi 5. Sonra isə biz X-in yerinə 0 yazacaq. 2 vurulsun 0, çıxılsın 1. Deməli, cavabımız olacaq mənfi 1. İndi isə biz X-in yerinə 13 yazaq. Y bərabərdir. Deməli, 2-ni vururuq 13-ə, çıxırıq 1-i. O da eləyəcək 25. Uşaqlar, siz bu damanı, bu cədvəldə damaların sayını artıra bilərsiniz və özünüzdən X-a qiymətlər yazıb, Y-in qiymətlərini özünüz sərbəst şəkildə tapa bilərsiniz. Ancaq burada Y-in qiyməti verilərsə, biz X-i də tapa bilərik. Tutaq ki, bizdə Y bərabərdir, mənfi 5 verilmişdir. Onda biz gətirib funksiyada Y-in yerinə mənfi 5 yazacaq. Nəticədə alacaq 2X çıxılsın 1, bərabərdir mənfi 5. Aydındır ki, siz bu tənliyi həll edə bilirsiniz. Hər tərəfin üzərinə bir əlavə edirik. 2X bərabərdir mənfi 4 və X-in qiymətini alırıq mənfi 2. İndi isə 7-ci məsələyə baxaq. Fuad Nəsirə hər hansı tam ədədi deyir, Nəsir ona uyğun bir ədəd söyləyir və hər iki ədədi cədvəldə yazır. Sizcə, Nəsir bu ədədləri hansı qanunu uyğunluqla tapır, bəs Fuadın dediyi ədədlərdə bir qanunu uyğunluq varmı? Siz cədvəli bu şəkildə də qeyd edə bilərsiniz. Olsun Fuad, olsun Nəsir. Qrafada yerləşdiririk. Fuad əvvəlcə 2 deyir, Nəsir isə ona uyğun olaraq 7 söyləyir, Fuad 0 deyir, Nəsir isə 3 söyləyir, Fuad 4 deyir, Nəsir isə 11 söyləyir. Fuadın dedikləri X-lə işarə edək qiymətləri, Nəsirin söylədiyi qiymətləri isə Y-lə işarə edək. Onda biz belə bir asılıq yaza bilərik. Fuad 0 dedikdə Nəsir 3 alıbsa, deməli, X üstəgəl 3 yazmaqla biz belə bir qanun uyğunluq ala bilərik. Deməli, X 0 olduqda Y 3 qiyməti alır. Siz bunu seçmə yolundan da elə bilərsiniz, tənlik şəklində də işləyə bilərsiniz. Və 4 verdikdə isə X-a 4-ü neçəyə vurub üzərinə 3 əlavə etdikdə 11 almaq olar. Əlbəttə ki, biz onda görəcəyik ki, biz deməli, bu qrafada 2 yazmalıyıq. Çünki X-in yerinə 4 yazdıqda, 4-ü 2-yə vurduqda 8 eləyir və üzərinə 11 əlavə olunur. Beləliklə, siz bu cədvəli də davam edib qiymətlər yazmaqla digər ondan asılı olan dəyişənin qiymətlərini tapa bilərsiniz. Bizim burada ilk sualımız buydu ki, sizcə Nəsir bu ədədləri hansı qanuna uyğunluqla tapır? Biz tapdıq ki, Nəsir bu tapşırığı ilk və bədə 2x üstəgəl 3 qanuna uyğunluğu ilə tapıbdır. Bəs Fuadın dediyi ədədlərdə bir qanuna uyğunluq varmı? Fuadın dediyi ədədlərdə heç bir qanuna uyğunluq yoxdur. Onlar hamısı sərbəst hədlərdir. Yəni, bugünkü mövzudan öyrəndiyimiz kimi, yeni anlayış kimi Fuadın dedikləri arqumentlər, Nəsirin tapdıqları isə funksiyaların qiymətləri olacaq. Uşaqlar, bizim bugün öyrəndiyimiz funksiya mövzusunda yeni anlayışlarla tanış olduq.
siz bundan sonraki yuxarı siniflərdə funksiya bölməsiylə daha yaxından tanış olub, müxtəlif funksiyalar, onların qrafikləri, xassələri və araşdırmalarını öyrənəcəksiniz. Mən sizə uğurlar arzu edirəm və tövsiyə edirəm ki, dərslikdəki funksiya mövzusunda olan digər çalışmaları siz özünüz sərbəst həll edəsiniz. Sizə uğurlar arzulayıram. Albaniyada türk dilli və qafqaz dilli tayfalar yaşayırdılar. Onların içərisində sayıca çoxluğu albanlar təşkil edirdi. Qafqaz dilli tayfalardan hal-hazırda Azərbaycan ərazisində yaşayanlar var. Bunlara Qəbələnin Nic kəndində Udinlər, Qubanın Xınalıq kəndində Xınalıqlar, Buduq kəndində Buduqları misal göstərmək olar. Albaniyada albanlardan başqa Kadusilər, Kaspilər, Leqlər, Amar tayfaları yaşayırdılar. Strabonun məlumatına görə Albaniya dövləti mərkəzləşmiş dövlət idi. Çünki o yazırdı ki, Albaniya dövlətinin hal-hazırda bir hökmdarı var. Ancaq əvvəllər Albaniyada yaşayan qəbilələrin hər birinin öz hökmdarı olmuşdu. Albanlar ümumiyyətlə 26 dildə danışan tayfalardan ibarət olmuşdular. Bəs gəlin görək, Albaniya dövləti nə zaman yaranmışdı? Albaniya dövləti eramızdan əvvəl 4-3-cü əsrlərdə yaranmışdı. Albaniya dövlətinin paytaxtı Qəbələ şəhəri olmuşdu, yəni Böyük Plin onu Kabalakadaya adlandırırdı. Albaniya dövlətinin ərazisi indiki Azərbaycan Respublikası, indiki Ermənistan, yəni Qərbi Azərbaycan torpaqları, Gürcüstanın Alazan vadisi Albaniya dövlətinin torpaqlarına daxildir. Albanlar İberiya ilə Xəzər dənizi arasındakı ərazidə yaşayırdılar. Albaniya dövlətinin sərhəddi şimalda Qafqaz dağları, cənubda Atropatena dövləti, qərbdə Göyçə gölü, şərqdə isə Xəzər dənizi ilə həmsərhəd idi. Albaniya dövlətində şəhərlər möhkəm qala divarları ilə əhatə olunmuşdu. Evlər isə çiy və bişmiş kərpicdən inşa olunurdu. Albaniya dövlətində əhali arasında təbəqələşmə mövcud idi. Təbəqələşmə həm evlərin tikintisinə görə, həm də qəbir abidələrinə görə insanlar arasında olan bu fərqi aydın görmək mümkün idi. Belə ki, varlı adamların evlərin üzəri kiramitlə örtülürdü. Yoxsul təbəqənin evləri isə çiy kərpicdən inşa olunur, evlərin üzəri isə qamış və ya torpaqla örtülürdü. Xristianlıq və İslam dini yaranana qədər Albaniyada dəfn zamanı ölülərin yanına məişət əşyaları və bəzək əşyaları qoyulurdu. Albaniyada əhali 4 təbəqəyə bölünürdü. Gəlin görək, bu təbəqələr hansılar idi? Birincisi, padşah, ordu başçısı, hakim. İkinci təbəqə isə din xadimləri idi. Yəni, Albaniyada padşahdan sonra ən hörmətli adam ay məbədinin kahini hesab olunurdu. Üçüncü təbəqə hərbiçilər, dördüncü təbəqə isə təsərrüfatda işləyən adi adamlar hesab olunurdu. Albaniya quldarlıq istehsal formasına əsaslanan dövlət idi. Lakin Albaniya klasik quldar dövləti deyildi. Belə ki, qul əməyindən kənd təsərrüfatının yalnız bəzi sahələrində istifadə olunurdu. Mənbələrin məlumatına görə albanlar çox cəsur və döyüşkən tayfalar olmuşdular. Onlar zireh geyinir, başlarına dəbilqə qoyur və mizraq ilə silahlanırdılar. Mizraq nizə deməkdir. Gəlin, bugünkü mövzumuzu möhkəmləndirmək üçün tapşırıq həll edək. Albaniyada neçə dildə danışan tayfalar yaşayırdı? Albaniyada padşahdan sonra ən hörmətli adam kim idi? Üçüncü tapşırığımız, mizraq nə deməkdir? Albaniya dövləti nə zaman yaranmışdı? Sonuncu tapşırığımız, Albaniya əhalisi neçə təbəqəyə bölünürdü? Əziz şagirdlər, bizim bugünkü mövzumuz bu qədər. Ev tapşırığı olaraq mövzunuzun sonundakı sual və tapşırıqları işləyə bilərsiniz. Albaniya dövləti haqqında daha geniş məlumat əldə etmək istəyirsinizsə, növbəti dərslərimizi izləməyi unutmayın. Salam, bugünkü mövzumuz həcmdir və onun ölçülməsidir. 100, ölç, 1, biç. Gözümüzün qabağında qoyduğumuz əşyalar elə bil düzgün geometrik formadadırlar. Bunların həcmini ölçmək üçün biz sadəcə olaraq xətkeşi götürüb və onların hündürlüyünü, enini və uzunluğunu ölçərkən artıq bunların həcmini bilirik, tapmış oluruq. Deməli, görün ki, mən təzə bir ifadə, deməli, işlətdim həcm. Həcm cisimlərim təzədə tutduğu yerdir.
Onun özünə məxsus olan işarəsi var. Həcm belə bir hərflə işarə olunur V hərfi ilə. Gəlin yadımıza salaq V hərfini biz necə hesablaya bilərik? Dediyim kimi onun uzunluğunu, sonra enini və hündürlüyünü bir-birinə vurduq. Vurduq və beləliklə biz həcmin düsturunu təyin etdik. Yəni həcm bərk cisminin düz forması olarkən onun düsturu belə bir formada yazılır. V bərabərdir A vur B vur H. Gəlin biz otağımızın həcmini ölçək. İndi dərs başlamamışdan qabaq mən ölçdüm bu həmin otağın uzunluğunu. Verilir. Deməli uzunluq bizdə əmələ gəldi. A bərabər idi 8 metr. Eni B bərabər idi 6 metr. Və hündürlük otağın hündürlüyü oldu bizdə 5 metr. Gəlin görək oturduğumuz otağın həcmi nə qədərdir. 3 rəqəmi bir-birinə vurduqda belə bir həcm bizdə əmələ gəlir. 8 metr vurulsun 6 metr vurulsun 5 metr. Əmələ gələn qiymət 240. İndi baxın görün vahidlərini biz nə edirik? 3 metr olan vahidləri biz bir-birinə vurub və belə bir kəmiyyət əldə edirik. Kub metr. Deməli, həcmin beynəlxalq sistemdə, BSD vahidi, yəni V bərabərdir, BSD beynəlxalq sistemdə 1 metr kub. Biz artıq sizinlə bilirik ki, düzgün formada olan cisimlərin biz həcmini necə ölçürük? Yenə deməkdir ki, xətkeşlə biz onun hündürlüyünü, uzunluğunu və enini ölçərkən. Onları əldə eləyəndən sonra bir-birinə vurub və belə bir formada, düzgün formada olan cisimlərin biz deməli həcmini ölçürük. Həcm belə formada, belə düsturuna hesablanarsa A vur, B vur, C ya da ki V A bərabərdir. A vur, B vur, H. Elə cisimlər var ki, onların forması düzgündür. Yəni ki, A bərabərdir, B bərabərdir, H. Buna da biz kub deyirik. Onun da həcmi bərabər olacaq. A vur A, eyni halda olduqda və bərabərdir A-nın kubu. Bunu başa düşdük. Bəlkə cisimlərin forması düzgün olan cisimlərin biz həcmini hesabladıq. Tutarıq ki, bizdə belə bir silindrik formada olan cisimdir. Bəs bunun həcmini biz necə hesablayaq? Bunun həcmini biz hesablayırıq belə formada. Oturacağın sahəsini vururuq hündürlüyə. Yəni, gəlin baxaq. V bərabər olacaq bizdə. S vur H. Harda S silindrin oturacaq sahəsidir, H da onun hündürlüyüdür. Deməli, bəlkə cisimlərin S vur H, ya da ki, V bərabərdir. A vur B vur C, ya da ki, V bərabərdir A-nın kubu. Beynəlxalq sistemdə bildiyimiz qədər, deməli, onun vahidi, həcmin vahidi 1 metr kub olur. Baxın, görün, maya formasında olan cisimlərin həcmini biz necə hesablaya bilərik? Maya formasında olan cisimlərin həcmini biz menzurqa vasitəsi ilə hesablaya bilirik. Mükəmməl formada olan bərk cisimləri, onların da həcmini menzurqa ilə biz hesablaya bilərik. Necə? Mən indi sizə göstərəcəm. Forması düzgün olmayan cihazları cisimlərin biz həcmini belə bir üsulla ölçə bilərik. Stəkanımızda, menzurqamızda 250 ml su var indisində. Onun içinə həmən bu cismi mən daxil edirəm. Və görürük ki, menzurqanın üzərindəki olan suyun xətti azca qalxıb. Qalxıb 265-ə. Deməli, 265 oldu bizdə, 250 idi. 265-dən 250-ni çıxarkən bizdə 15 ml alınır. Deməli, 15 ml həmən bu cismin həcmidir. Gəlin bunu düsturla da yazaq. Deməli, V0 menzurkada olan boş suyun deməli həcmidir 250 ml. Və cisimdən olan
həcm, suyun həcmi, biz də V hərfinə işarə edirik və alınan qiyməti yazırıq. 265 ml. Bunların arasında olan deməli, çıxma V çıx, V0 bizdə verəcək 265 ml. Çıxırıq 250 ml. Alınan qiymət həmən bu cismin həcmidir, həcmi olacaq. Biz təzə bir ifadə işlədirik, təzə bir vahid işlədirik. Litr, mililitr. Markete gedərkən, hansısa bir ərzaq, maya formasında olan ərzaqı bir vahidlə işarə edirsiniz. Litr. Bir litr süt, bir litr su, bir litr duru yağ və s. Maya formasında olan cisimlərin həcmi bir litrlə ölçülür. Bərabərdir, bir litr, bərabərdir, min mililitr. Gəlin, həcmin başqa bir vahidlərini də yazaq cədvəl formasında və örgənək bunları. Deməli, uşaqlar, baxın bu cədvələ. Bir kub metr bərabərdir, min kub decimetr. Bunun 3 sıfırı yazmaq əvəzinə biz, bax, belə bir formada 10 üstü 3 formada yazmışıq. Deməli, 1 metr kub bərabərdir, 10 üstü 3 decimetr kub. Eyni qaydada decimetr kubu bərabərdir, 1000 santimetr kub. Yenə də 10 üstü 3 santimetr kub. Burasında da bu vəziyyətdədir santimetr kub, litr, mililitr. Bax, bu əsas həcmin kəmiyyətləridir. Bugünə bu qədər. Sağ olun. Bugünkü mövzumuz 6-cı sinifdə bitkilərdə suyun buxarlandırılması xəzan mövzusudur. Hüceyrənin əsas hissəsini su təşkil edir. Su hüceyrədə mürəkkəb həyati prosesləri təmin edir. Hüceyrələr susuz məhv olur. Torpaqdan kök vasitəsilə bitkiyə su və suda həll olmuş mineral maddələr daxil olur. Daxil olan su və suda həll olmuş mineral maddələr borular vasitəsilə gövdəyə, yarpaqlara və bitkinin digər orqanlarına çatdırılır. Torpaqdan bitkiyə daxil olan suyun müəyyən bir hissəsi fotosintezə sərf olunur. Digər su isə bitkidən xaric olunmalıdır və artıq suyun bitkidən xaric olunması bitkilər tərəfindən buxarlanma prosesi nəticəsində təmin olunur. Bitkilərin suyu buxarlandırılması prosesi transpirasiya adlanır. Transpirasiya prosesini təcrübələr vasitəsilə də müşahidə edə bilərik. Belə ki, kolbanın içərisinə hər hansı bir bitkinin budaqlarını daxil edirik və kolbanın boğazını pambıqla örtürük ki, ora hava daxil olmasın. Bir müddətdən sonra kolbanın divarlarında su damcılarını müşahidə edəcəyik. Kolbanın divarlarında yaranan su damcıları bitkidə suyun buxarlandırılması nəticəsində yaranmışdır və bu bir daha bizə bitkilərdə gedən suyun buxarlandırılmasını əyani olaraq görməyə imkan verir. Suyun buxarlandırılması transpirasiya prosesi bitkinin müəyyən xüsusiyyətlərindən asılıdır. Belə ki, transpirasiya qabiliyyəti ağızcıqların quruluşu, miqdarı, vəziyyətindən, kökün inkişaf xüsusiyyətindən, xloroplastların quruluşundan asılı olaraq dəyişir. Ətraf mühitdə transpirasiya prosesinin gedişinə müəyyən təsir göstərir. Belə ki, isti, qızmar havada temperatur yüksək transpirasiya prosesi küləkli, yağışlı, rütubətli havaya nisbətən daha yüksək gedir. Dediyimiz kimi, buxarlanma bitkidə olan ağızcıqların fəaliyyəti ilə bağlıdır. Ağızcıqların açılıb bağlanması transpirasiya prosesini artırıb azalda bilir. Əgər bitkidə su artıqlığı yaranıbsa, bu zaman ağızcıqlar açılır. Ümumiyyətlə, əksər bitkilərdə ağızcıqlar gündüz açıq olur, gecə isə bağlanır. Rütubətli yerlərdə bitən bitkilərdə isə yarpaq ayası və ağızcıqların sayı çox olur. Beləliklə, bitki transpirasiya prosesini özü tənzimləmiş olur. Transpirasiya prosesinin bitki üçün nə kimi əhəmiyyəti var? Transpirasiya prosesi nəticəsində bitki qızmaqdan qorunur və beləliklə bitkidə soyuma gedir. Buxarlanma nəticəsində
bitkiyə daima yeni torpaqdan yeni su və digər mineral maddələr daxil olur və yeniləri, demək mineral maddələri daim yeniləri ilə əvəz olunur. Eyni zamanda suyun və mineral maddələrin gövdəyə, yarpaqlara və digər orqanlara hərəkəti də buxarlanma nəticəsində təmin olunur. Bəzən rütubətli havada buxarlanma zəifləyir. Bu zaman sorulan su yarpaqlarda damcılar şəklində toplanır. Bu hadisə qutasiya adlanır. Havalar soyuduqda bitkinin torpaqdan suyu sorması çətinləşir və bu zaman bitkidə müəyyən proseslər baş verir. Belə ki, xlorofil dağılır və o digər pigmentlərə çevrilir və bunun nəticəsində bitkinin yarpaqlarında müxtəlif pigmentlər yaranır. Belə ki, yarpaqlar sarı, qırmızı, sarı-qırmızı, narıncı rənglərdə olur. Bu hadisəyə xəzan deyilir. Bitkinin torpaqdan suyu sora bilməməsi nəticəsində bitkidə hətta müəyyən zərərli maddələr də toplana bilir. Bu zaman gövdə ilə yarpaq arasında müəyyən mantarlaşmış ayrıcı qat əmələ gəlir və çox zəif külək nəticəsində də hətta bu zaman yarpaqlar gövdədən ayrılıb tökülə bilir. Mürəkkəb yarpaqlarda isə əvvəlcə yarpaqcıqlar, sonra isə ümumi bütöv saplaq tökülür. Xəzan zamanı yarpaqların tökülməsi bitkidə suyun buxarlanmasının qarşısını alır. Eyni zamanda tökülən yarpaqlar özləri ilə lazımsız zərərli maddələri apardığı üçün bitki həmin maddələrdən azad olur. Qış dövründə yarpaqlarını tökən bitkilərə, yarpaqları tökülən bitkilər, yarpaqları tökülməyən bitkilər isə həmişə yaşıl bitkilər adlanır. Lakin həmişə yaşıl bitkilərdə o demək deyil ki, heç zaman xəzan baş vermir. Onlarda da ömrünü başa vurmuş yarpaqlar müəyyən dövr ərzində tökülür. Belə ki, Şamda 2-3 ildən bir, kükünar ağacında 5-7 il ərzində, Qara Şamda isə hər il yarpaqlar tökülür. Beləliklə, bugün biz bitkilərdə suyun buxarlanma prosesini, buxarlanmanın nədən asılı olduğunu, nə üçün baş verdiyi hadisələrlə tanış olduq. Dərsliyin sonunda verilən tapşırıqları işləməyi sizə tövsiyə edərdim və bu zaman biliyimiz daha da möhkəmlənərdi. Sağ olun, gələn dərslərimizdə görüşənədək.